Gözəl boymadərən bitkisi, çivan pərçəmi. Qısa faydalarına nəzər salsaq, tromb açıcı, iç qanamaları durdurucu, bədəndə su toplanmasına qarşı, hidropsa qarşı, sidik qovucu, iltihab əleyhinə, damarları toplayıcı, qanamaları durdurucu, həzm sistemini yaxşılaşdırıcı, iştah açıcı, metabolizma yeniləyici, yaraların sağalmasını sürətləndirici bir bitkidir. Eləcə də raxitlikdə də sümük əriməsinə qarşı da faydalı olduğu bilinir. Gözəl çivan pərçəmi, boymadərən bitkisi.